Qəlbindəki o dərin mənalı hisslərə köklənərək, misra-misra sətirlərə düzülən şair qələminin gücü bəlkə də heç nə ilə ifadə oluna bilməz. Susqun və qəmli baxışlarının danışdığı o misralardakı cümlələri oxucuya kövrək, bir qədər də sevinç dolu notlarla çatdıran Gülxar Vəfalını bir qədər yaxından tanımış olduq. Vətənə 3 əsgər yetişdirən Gülxar xanım həm də bir anadır. Bugün isə biz Qəbələ Yazarlarına Dəstək İctimai Birliyinin təsisçisi və direktoru Gülxar Vəfalının oğlu Murad Umarovun hərbi xidmətdən qayıtması münasibəti ilə toplaşmışıq. Sevinç Gülxar xanımın gözlərindən hiss olunurdu. Nə qədər sevinç hissi keçirdiyini hiss etməmək bəlkə də olmazdı. Əlbəttə, bir ana üçün nə qədər qürur verici və sevinçli bir gün olduğu hər kəsə aydın təzahür olunurdu. Xalqımız tarix boyu igid övladları yetişdirib. Murad da belə oğullardan biri kimi öz vəzifəsini vətənə ödəyərək, uğurlarla və döyüş qabiliyyətləri ilə seçilərək geri döndü. Gülxar Vəfalının bu xoş gününə onun ailə üzvləri, bacıları, Qəbələ Yazarlarına Dəstək İctimai Birliyinin kollektivi, onun əziz dostları və sevənlər toplaşmışdılar. Bəli, həmin an gəldi. Öncə Murad Umarov 3 rəngli Azərbaycan bayrağı kürəyində alqışlarla səhnəyə daxil oldu. Anası Gülxar Vəfalı ilə qucaqlaşıb, hər kəslə görüşdü. Tədbirdə Azərbaycan Respublikasının dövlət himni səsləndirilərək şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edildi. Umarov Murad Maysoğlu 2004-cü il may ayının 16-sında Qəbələ rayonunun Muhurqışlaq kəndində anadan olmuşdur. Orta təhsilini şəhid İlham Abdülkərimov adına Muhurqışlaq kənd tam orta məktəbində almış, 2019-cu ildə Azərbaycan Dövlət Memarlıq və İnşaat Universitetinin nəzdində fəaliyyət göstərən Humanitar Kolleci daxil olmuşdur. 2022-ci ildə həmin kolleci əla qiymətlərlə bitirərək, elə həmin ildə Azərbaycan Dövlət Memarlıq və İnşaat Universitetinə qəbul olmuşdur. Lakin vətəninə xidmət etmək arzusu oxumağa üstün gəldiyi üçün təhsilini donduraraq əskəri xidmətini uğurla başa vuraraq geri qayıtmışdır. Xidməti dövründə antiterror əməliyyatında iştirak etmiş, fiziki və mənəvi keyfiyyətlərinə görə müsbət xidməti xasiyyətnamə ilə xarakterizə olunmuşdur. Artıq hər kəs Muradın xoş gəldin təbrikinə yığışıb. Hər kəsin simasında bir sevinç hiss olunurdu. Xoş sözlərlə tədbirin aparıcısı, Qəbələ Yazarlarına Dəstək İctimai Birliyinin redaktoru Xəyal Gəncivov hər kəsə salamlayaraq iştirak edən hər kəsə öz təşəkkürünü bildirdi. Xəyal Gəncivov vətən uğrunda canlı fəda verən şəhidlərimizi bir daha anaraq onlara Allahdan rəhmət və ailələrinə səbir dilədi. Gözəl babamızın, Murad babanın şəkillərini də qoyub, onun haqqında hələ öz fikrini bildirməyə borçludur, bildirəcəyidir Allahın köməli ilə. Daha sonra sözü Qəbələ Yazarlarına Dəstək İctimai Birliyinin təsisçisi və direktoru Murad Umarovun anası Gülxar Vəfaliyə verdi. Çıxışı zamanı duyğulanan Gülxar xanımın göz yaşları da diqqətimizdən qaçmadı. Vətənə 3 oğul yetişdirən Gülxar xanım bu gündən bütün anlara bəxş olmasını arzulayaraq oğlu hərbi xidmətə yollanan günü yazdığı şeiri səsləndirdi. Sən gedəndə oğlum, bir az ağladım. Düşündüm ki, hələ çox yanasıyam.
Çaylar kimi coşdum, daşdım, çağladım. Yəqin etdim, belə də qalasıyam. Unutmuşdum, mən əskər anasıyam. O əskər ki, düşmənimin düşməni. Adı gələcək tir-tir əsir erməni. Gözünün nuru tək sevir vətəni. O oğlun qadasın anasıyam. Tanı məni, mən əskər anasıyam. Deyir ana, gözün yolda qalmasın. Gül bənizin dərd çəkərək solmasın. Mən əskərəm, bunu hər kəs anlasın. Bu vətənin, bu yurdun balasıyam. Sevincliyəm, mən əskər anasıyam. Səninləyəm, Azərbaycan igidi. Söyləyəcəm, söhbətin tam yeridir. Vətənimin var nə qədər şəhidi. Ölənəcəm onları anasıyam. Dinlə məni, mən əskər anasıyam. Unutmadıq qazini, veteranı. Azərbaycan əskərinə tayhanı. Bütövləşdirdilər Azərbaycanı. Qarda qovrulub, odda yanasıyam. Fəxr edirəm, mən əskər anasıyam. Mən əskər anasıyam. Daha sonra Xəyal Gəncimov, sonra sözü qəbələ yazarlarını Dəstək İctimai Birliyinin sədri və təsisçisi Rəna Mahmudovaya verdi. Rəna Mahmudova çıxışı zamanı ilk öncə hər yəsi salamlayaraq Gülxar xanıma göz aydın olsun dedi. Rəna xanım Murad Umarovun hərbi xidmət zamanı göstərdiyi igidliklərdən söz açaraq 24 saatlik terror döyüşlərdə iştirakını və yüksək nəticələrini vurguladı. Sonra qəbələ yazarlarına Dəstək İctimai Birliyinin fəxri fərmanını Murad Umarova təqdim etdi. Hər kəs öz ürək sözlərini çatdırmaq üçün olduqca həyəcanlı idi. Qanun keşiyində qazetinin müxbiri Sümuzər Mustafayeva öz çıxışı zamanı Gülxar xanıma gözləri aydın olsun deyərək iştirakı üçün məmnun olduğunu bildirdi. Arzu edirəm ki, həmşə belə təhlərlərdə yıllar, belə yaş işləndirlər. Gülxar xanım, sizi təbrik edirəm. O gün olsun ki, oğulsun, bax, belə toylasın sizi yıllar. Bütün orduda olan əskərlərinizin hamısını sağlamlarım. Şəhidlərimizin yıldırımlar da olsun. Qazilərdə sağlam kömək olsun. Ay ana, dünyada bir cüt gözüm var, sənin də gözlərin qocalıb yaman. Ağ mənim gözümlə ağla anacan oturub, dərdini ağlayan zaman. Gülüşün nə acı gülüşdü ana, sənin başların yaman fağırdı. Dərdini mənimlə bölüşdür ana, sənin ürəyinin yükü ağırdı. Qar yağıb hər tərəf girib ağdına. Çoxdan unutmuşsan sən al kəlməsin. Dayan, ürəyimi çıxarım ana, geyin ayağına, soyuq dəyməsin. Ay ana, dünyada bircə ömrüm var. Onu da istəsən, demərəm xeyr, ömrüm də qurbandır sənə o sənin, bir damla südünün qiyməti deyil. Sonra çıxış üçün söz qəbələ yazarlarına Dəstək İctimai Birliyinin sədr müamini Fəxrəddin Babayeva verildi. Biz 44 günlük müharibədə şəhidlər verdik. Şəhid olanların hamısına başsağlığı verirəm. Vətən hər şeydən şirindir. Bu vətəni qorumaq hamının müqəddəs borcudur. Və bugün Murad babamız da bu öz missiyasını layiqincə yerinə yetirib gəlir deyə ona böyük təbrik düşür. Anasına göz aydınlığı verirəm. Qəbələ Ağsaqqallılar Şurasının üzvü Fərman Əzizliyə söz verildi və qəbələ yazarlarına Dəstək İctimai Birliyinin üzvü Niyazi Məhəmmədoğluna da söz verildi. Onlar da öz növbəsində Murad Umarova göstərdiyi igidliyə görə təşəkkür etdi və çıxışının sonunda Əzizli Fərman öz hədiyyəsini Murad Umarova təqdim etdi. Komandirlərinin səyi nəticəsində o şanı xilas elədi. Bu dünya təcrübəsində bu saat hər sistemində öyrənilməkdədir. Hədiyyəmi də mən sizə halallıqla təqdim edirəm. Allah uzun ömür, can sağlığı versin. Bir daha əsəri çarmaq münasibətlə sən təbrik edirəm. Hamını mən də ürəkdən salamlayıram. Bugün doğrudan da bir gözəl bir tədbirə yığışmışam. Gülxar xanım, gözünüz aydın olsun. Balanız
öz müqəddəs hərbi borcunu vətənə verib, özü ah, böyük müvəffəqiyyətlər, uğurlar qazanaraq qayıdıb sizin üstünüzə gəlirdi. Gülxar xanımın uşaqlıq xatirəsi və gözəl müəlliməsi Afaq Cabbarovada iştirakı üçün məmnun olduğunu bildirərək, sevinç dolu gün yaşadığını bildirdi. Xoşbəxt həyat, sizin kimi dərs dediyim yerlərdə nətər deyim, sizin kimi böyüyüb yaxşı işlərə sahib olsun, maliyyətlər, yaxşı maliyyətlər əldə eləsin. Siz ki, yaxşı ki, məktəbdə varsınız, xəyal, Gülxar və sizin timsalınızda olan, dərs dediyim bütün şagirdlərimi mən burada eşitməsələr, ürəkdən, sənin müqəddən təbrik edirəm. Nə yaxşı ki, sizlər varsınız, mən də sizə baxıb fəxr edirəm. Həmişə sizin yanınızda olun, Allah imkan dağılımdə yol versə, həmişə şadlıqlarda görüşək. Gülxar xanımın bu xoş gününə onun digər dostları da təşrif buyurmuşdular. İsmaili rayonundan gələn Şahməmməd Dağlaroğlu və Rüstəm Məbudoğlunu aparıcı səhnəyə dəvət etdi. Gələn qonaqlar öz ürək sözlərini şeir nümunələri ilə bildirdilər. Xoş günümüzdə gəldiyimizdən çox məmnunuq. Həmişə xoş günlərdə görüşək. Yeni ilə rəfəsində, yeni, belə deyək, qapısı yenicə açılanda bu qədər gözəl insanı görüb sevilmək olduqca xoşdur, davamlı olsun deyirəm. O qədər qürurluyam, o qədər qürurluyam başım çatır göylərə, önündə baş əyirəm, alnım deyincə yerə, ana südü halaldır sən tək oğula ərə, əsir düşmüş torpağı yağından aldın geri, əyil, alnından öpüm Azərbaycan əsgəri. Həyatdır da ömür gedir bir anda, ürək qəlbin, qəlb könülün yanında, it tək qovduq qalmadı bircə yanda, vurun dostlar cingildəsin qədəhlər. Toy çalarq inşallah göyçədə, hər şəhərdə, hər kətdə, hər bölgədə, halq öz yerincə iştəz tapar ölkədə. Vurun dostlar, cingildəsin qədəhlər. Qəbilə yazarlarına dəstək İctimai Birliyinin redaktoru Qərib Hüseynova və Qəbilə yazarlarına dəstək İctimai Birliyinin Xarici Əlaqələr Şöbəsi Departamentinin rəisi Raifə Sərxan qızına və Qəbilə yazarlarına dəstək İctimai Birliyinin üzvləri Ziniyə Tahirliyə və Asim Məhmədova söz verirdi. Bizimizi bizə yaşadan qalan əskərlərimizə təşəkkür edirəm. Şəhidlərimizin ruhu şad olsun. Onların valideynləri qarşısında baş əyirik. Bugünkü bu günü bizə bəxş edən qazlarımıza Allah kömək olsun. Bir daha sizin hamınızı təbrik edirəm bu gözəl gün münasibətiylə. Arzu eləyərəm ki, iki general yetişdirən İsmail bəy Qutqaşinli, Polad Həşimov. Azərbaycanın dünəni, Azərbaycanın bugünü. Şuşa qələbəmizdə dönüş nöqtəsi idi. Şuşadan sonra hər kəs Azərbaycanın haqqını dünyadan seyr eləməyə başladı, haqlı olduğunu. Və o Şuşada şəhid olan polkovnikimiz Bəhruz Abuşovu, Əfqan bəy və yüzlər digər Azərbaycan şəhidlərini yad edirik. Ruhları şad olsun. Şükür ki, Qarabağ torpağından erməni ayağı kəsilir. Şükür ki, hələ ki, bizim sərhədlərimizdə yavaş-yavaş nizam-intizam bərpa olunur. Bizim müstəqilliyimiz bərpa olunur. Arzu edək ki, heç kimin qapısını qanqada döyməsin, heç kimin qapısına şəhid xəbəri gəlməsin. Bir ananın, övladının gedib o ən şərəfli vəzifəsini yerinə yetirmək çox böyük işdir. Sizi təbrik edirəm, əsgər balamızı təbrik edirəm. Murad, bütün arzu, muradın həyata girsin inşallah. Birinci növbədə şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə şəfaat diləyirəm. Şəhidlərimiz şəhid olduğu yüksək məqama yetişdilər. Amma bizim qalbi qazilərimizə bayaqları burada qeyd olundu. Qazilərimizə ən azından bacardığımız qədər dəstəyimizi, ən azından mənəvi dəstəyimizi bildirməliyik. Və çıxışların sonunda Qəbilə yazarlarına dəstək İctimai Birliyinin diplomunu Raifə Sərxan qızı Ziniyə Tahirliyə təqdim etdi.
Çıxış üçün söz Yahya Cəlli və qəbilə yazarlarına dəstək İctimai Birliyinin üzvləri Nətəvan Yusifova və Aqibət Babayevaya, eləcə də bədii qirayətçilər Nurlan Vaqif və Qafar Nəsiboğluna verildi. Onlar Gülxar xanıma övladı ilə birlikdə sevinç dolu günlər arz etdi və Murad Umarovun timsalında hərbidən dönən hər bir igid övladlara can sağlığı arz edərək şeir nümunələri səsləndirdilər. Nəyə qədər hal-əhval? Qəlblərə düşməsin qal, şirin, şəkər, həm də bal, dildən salamlarım var. Mənəm salam gətirən, dərdi, qəmi itirən, mərd oğullar yetirən, eldən salamlarım var. Hər bir yazar üçün, öncə deyim, yeni il düşərli olsun. Həm yaradıcılıqda, həm can sağlığında. Həm həyatlarında uğurlar arzulayıram. Gülxar xanım, çox sevirəm Gülxar xanımı. Gülxar xanım, üzünüzün təbəssümü heç vaxt solmasın. Üç əsgər yetişdirirsiniz bu həyatda. Birini yola saldınız uğurla, igidliklə öz borcunu ödədi. O biri iki evladınızdan və belə təbəssümlə əsgər yola salıb qarşılayasınız. Biz qələbəmizə zəhmət olan, əziyyəti olan hər kəs qarşısında özümüzü itimən qarşı borcdur deməliyik. Onlara ölənlərə rəhmət, qalanlara da Allah Taala mərhəmət diləməliyik. Və məclis iştirakçılarını bir daha salamlayıram, gurur duyuram ondan. Çünki hamısı tanış simalardır, gözəl insanlardır. Deməli, insana nə arzu edərsən, əsgərdən gələn məqamda özdə. Deyir ki, muradına yetişdi. Mən də Aqibət xanımın təbrikinə qoşuluram. Ən böyük göz aydınlığı əsgər anasına düşür. Çünki o etapları mən yaşamışam. O gün hətta sizin eşitdim ki, oğlunuz gəlibdi, mən ağladım. Göz yaşını saxlaya bilmədim. Gözünüz aydın, çoxlu-çoxlu. Gözəl günlərində görəsiniz, biz də sizinlə bir yerdə olaq. O gün olsun, toy məclisində yığışaq biləcək. Gülxar vəfalının fikirləri sanki onun ürəyində kök salıb. Onun sözləri danışan şeirlərində cəmlənmişdi. Bugün günəşim doğdu, açıldı gülüm, lalam. Allah, nə xoş müjdədir, kaş ki, bu ruhda qalam. Xoş gəldin, əsgər babam. Gəlib yaş üstə yaşın, yığılıb dost yoldaşın, əzdin düşmənin başın. Bütün duratı qalan, xoş gəldin əsgər balam. Şəhid ruhu sevindi, göylərdən yerə indi, mən də sevindim indi. Bu sevincin içində necə deyim ki, lalam, xoş gəldin əsgər balam. Baxamıram gözünə şəhid analarının, necə görüm üzünə şəhid atalarının. Bilirəm ki, qoymadın yerdə oğulların qanın. Dedin ana, gelirəm, mən qorlardan öc alam. Xoş gəldin, əsgər balam. Kim deyir həqiqəti, gizlədirəm, qanıram. Qadilərin ağrısın öz canımda sanıram. Mən bütün şəhidləri şərəf ilə anıram. İstərəm ki, həmişə köldənizdə qocalam. Xoş gəldin, əsgər balam. Çıxış üçün Xəyal Gəncimov Ağsudan gələn qonaqları səhnəyə dəvət edərək söz onlara verir. Mən Ağsulu olsam da əslində Qəbələ cəmatı mənim üçün çox əzizdirlər, Qəbələ mənim üçün çox doğmadır sayənizdə. Hamıza təşəkkür edirəm. Gülxar xanım, oğlum əskərdən gəlib gözün aydın olsun, günün o gün olsun. Sizləri tanışıq, nə yaxşı ki, sizlərlə bir yerdəyik. Gülxar xanım, sizi də təbrik edirəm. Çox şükür ki, evladınız sağ salamat gəldi çıxdı. Çox şükür, Allahın bu günlə çox şükür olsun. O həyatı, o günləri mən yaşamışam. Mən anamın, balasının əsgər olmağı nə deməkdir, onu mən bilirəm. Mən Qəbələ və Qəbələ cəmatını 2020-ci ilə var müharibət olanda tanıdım. Sonra gəldim bura, bir müddət işlədim burada. Çox güzəl cəmat var. Özüm həmişə Gülxar xanım xatırlayıram. Bəlkə bir dəfə verilişlərin birində biz dedik ki, Qəbələnin havası zor olmasına baxmayaraq insanlar çox istiqanlı, mülayim insanlardır həqiqətən. Sizlər var olun. Əsgər bala, xoş gəlmişsən. Sən Azərbaycanın bütövləşməsində, belə deyək də, ən məğrur, qürurlu addım atan bir gidsən. Antiterror məclərində sən də iştirak etmişsən, sən də bu günləri yaşamışsan.
Şükür Allah. Sonunda isə Rəna xanım Qəbələ yazarlarına dəstək ictimai birliyinin diplomunu Murad Ömərin qardaşı Tural Ömərə təqdim etdi. Tədbir şən əhval ruhiyyəli notlarla davam edirdi. Xəyal Gəncimov öz şeirləri ilə hər kəsə sövq edərək onları səhnəyə dəvət edirdi. Sanki hər kəs bu günü gözləyirdi. Əlbəttə, belə gözəl gündən hər kəsə arz edərək sözü Gülxar xanımın bacıları Mahüzər Sərdarova, Abdullayeva, Günay və bibisi Kərimova, Şəfaqət xanıma verərək onları səhnəyə dəvət etdi. Mahüzər Sərdarova müəllifə Xəyal Gəncimova aid olan və şəxsən Gülxar vəfalıya həsr etdiyi şeiri qəmli notlara dalaraq səsləndirdi. Allah balaların xeyir işini göstərsin. Təki həmişə belə sevinç göz yaşlar olsun. Getdiyi, Muradın getdiyi gün də yadımdadır. Murad zəhmət olmasa bir gələrdim bura. Getdiyi gün də yadımdadır. Düzdür, o günü hamını istəyir ki, əskər olsun, balası sağ-salamat getsin, gəlsin. Şükür, şükür ki, sağ-salamat buradasan. Təki bizim şəhidlərimiz də olmazdı, qazilərimiz də olmazdı, elə hamı sağ-salamat gələrdi. Bu vətən borcudur, hamı yerinə yetirməlidir. Məmməd Arazın bir şeiri vardı, vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Yollarımı gözlədi qəmli dərə, sirli çay. Göydə şahidim oldu, parlaq ulduz, parlaq ay. Hərbi xidmət qurtardı, keçdi bir il, 6 ay. Çətin məşəqqəti artıq unutmuşam mən. Gözün aydın, ay ana, artıq qayıtmışam mən. Çətini məşəqqəti artıq unutmuşam mən. Gözün aydın, ay ana, daha qayıtmışam mən. Bu döyüşlər, qovğalar çatar sona demişəm. Şəhidləri anaraq yana-yana demişəm. Ən çətin günümdə də vətən, ana demişəm. Dudağımda yaşımı öpüb qurutmuşam mən. Gözün aydın, ay ana, artıq qayıtmışam mən. Sonra söz Qəbələ yazarlarına dəstək İctimai Birliyinin katibi, İctimaiyyətlə Əlaqələr Şöbəsinin sədri Mərziyə Əfəndiyevaya verildi. Mərziyə xanımın çıxışının davamı isə Gülxar xanımın rəfiqələri Təranə və Lahmiyə xanımın çıxışları ilə davam etdi. Təbrik edirəm. Gözün aydın olsun bacım. Nə yaxşı ki varsan, nə yaxşı ki sizi tanıyırıq, nə yaxşı ki elə belə böyük bir birliyin bir araya toplayıb bunlarla bir yerdə həmişə gözəl günlərdə bir arada ola bilirik. Yəni buna gücümüz yetir, bunu bacara biliriksə demək ki, nə xoş bizə. Belə gözəl bir mərzi səbisi dəvət etdiyiniz üçün Günay xanıma təşəkkürümü bildirirəm. Gülxar anıya göz aydınlığı verirəm. Gülxar anan, demək olar ki, ikinci görüşümüzdür, ancaq çox gözəl tanıyırıq. Yəni çox mehriban bazı kimi, ana kimi əlaqəmiz var. Gözləriniz aydın olsun. Çox şükür bugünə. Mən də hamını salamlayıram. Gözünüz aydın olsun. İnşallah xoş günlərini göstərsin Allah sizə. Gözəl gələcək qismət eləsin. Sonra isə söz Qəbələ TV-nin müxbiri Nargilə Əsbənliyə verildi. Vətən uğrunda döyüşən bütün əsgərlərimizi Allah qorusun. Sizə göz aydınlığı verirəm. Qəbələ televiziyası hər zaman sizlərin yanındadır. Hər zaman sizlərin xoş günündə, hər zaman çalışaq sizlərin hər bir gözəl günlərinizdə başda olaq. Təşəkkür edirəm, çox sağ olun. Daha sonra sözü Murad Umarova hərbi xidmətdən gələn zaman anasına təhvil verən dostu Zahfəddin Sərdarlıya verdilər. Sucun olsun xala, toyunu görəsən inşallah. Həmişə bir yerdə.
Musiqili və nəğməli tədbirin sonunda tort kəsilərək xatirə şəkli çəkildi. Hər kəsə belə gözəl günlərdən arzu edərək xalqımıza sülh və firavanlıq arzulayırıq. Və sonda Azərbaycan torpaqlarının azadlığı uğrunda canından keçmiş şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı, eləcə də Murad Umarovun timsalında bütün əskərlərə xeyirli geri dönüş və vətənə sədaqətli xidmət arzusu ilə sizinlə sağollaşırıq. Nargilə Əsbənli, Mehtab Basov, Qəbələ TV.